Mərasimdə çıxış edənlər Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına və Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında imzalanmış hərbi əməkdaşlıq haqqında sazişə əsasən Naxçıvanda keçirilmiş Sarsılmaz Qardaşlıq 2021 Bircə Əməliyyat Taktiki Təlimində iki qardaş ölkənin hərbi qulluqçularının yüksək peşəkarlıq, vətənpərvərlik və Sarsılmaz Qardaşlıq nümayiş etdirdiklərini vurğulayıblar. Təlimdə iştirak etmiş Türkiyə Silahlı Qüvvələri mənsublarına hədiyyələr təqdim edilib. Əlahi Tümün Qoşun Ordunun hərbi hissəsindən yola düşən Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyət və hərbi texnikaları Ümid Körpüsündən keçməklə xidmət yerlərinə doğru hərəkəti davam etdiriblər.